Rusiyalı hərbi-siyasi ekspert Karaçenko Facebook-da Azərbaycanla bağlı paylaşımından sonra Ermənlərin kütləvi hücumuna məruz qalıb. Axaraz xəbər verir ki, bu barədə Karaçenko özünün Facebook səhifəsində yazıb. Dünən mağazadan Azərbaycanın nar şirəsini seçməyim, amma Erməni məhsulunu almamağımla bağlı yazımdan sonra gözlənilmədən qeyri-adekvatlar və rusfoblar təkcə Ermənistanda deyil, bütün dünyadakı Erməni diasporu Hayqı qaldırdı. Məni faşizmdə ittiham edərək Facebook rəhbərliyinə yazımla bağlı kütləvi şikayətlər göndərməyə çağırdılar. AB və Fransadakı erməni diasporası fəallarının sayəsində edilən 10 minlərlə şikayətdən sonra hesabım bloklandı və qeyd olunan yazı faşizm təbliqatına görə silindi. Bununla belə, hörmətli oxucular, sizin reaksiyanız və göstərdiyiniz dəstəyiniz sayəsində Facebook mənim hesabımı blokdan çıxarmağa və yazımı yerinə qaytarmağa məcbur oldu. Azərbaycanın nar şirəsi üçün Karatsenko bildirir.